Bugünkü videoda Şamaxıdan hər kəsə salam. Bugün gözəl Şamaxının qədim türbələrini ziyarət edib, dağlı daşlı, əziyyətli yollardan keçib Xalız şəlaləsinə çatmağa çalışacağıq. Hazırsınız? Elə isə getdik. Şamaxıda günümüzə gəlib çatan iki türbələr kompleksi var. Bunlardan biri 7 günbəz türbələri, digəri isə Kələxana türbələridir. Şamaxı şəhərindən 9 km cənubda Kiçik Kələxana kəndi var. Kəndin yanında 4,6 hektar ərazini əhatə edən 9 türbədən ibarət Kələxana türbələr kompleksi yerləşir. Türbələrin 17-ci əsrin ortalarına aid olduğu ehtimal edilir. Tədqiqatçıların bir qismi Şirvan-Abşeron memarlığının nümunəsi olan Kələxana türbələrinin eyni vaxtda və eyni memar usta tərəfindən inşa olunduğunu ehtimal edir. Bu ərazidə ümumilikdə 9 günbəz inşa edilib. Günbəzlərdən biri sonradan məhv olub. 8 güşəli formada olan prizma şəkilli bu türbələrin örtükləri piramida şəklindədir. Türbələrdən hamısının giriş hissəsində oyma üsulu ilə müəyyən təsvirlər işlənib. Kələxana türbələr kompleksinə aid türbələrdən 5-inin ətrafı hasarla əhatələnib. Hamısının giriş qapısı şərq tərəfdəndir. Ətrafı hasarla əhatə olunan türbələrin önündə isə həm də xüsusi portal girişi var. Türbələrdən yalnız biri üzərində kitabə qalıb. Həmin kitabədə abidənin inşa tarixi və dəfn edilənin kimliyi haqqında məlumat verilir. Həmin kitabədə məlum olur ki, türbə hicri tarixlə 1074-cü ildə, miladi tarixlə 1663-64-cü illərdə Sərkar Əmir Əli oğlu Əbdüləzim tərəfindən inşa edilib. Oradakı məzarda isə Cigər şeyxlərindən olan Şeyx İsrafilin nəslindən olan Yüksək Tanrı tərəfindən bağışlanmış Şeyx İbrahim oğlu Əmir Əhməd dəfn olunub. Ola bilsin ki, kitabədə inşaatçının Sərkar adlandırılması onunla əlaqəlidir ki, o eyni zamanda bütün türbələrin inşasına nəzarət etmişdi. Kələxana türbələri orta əsr Azərbaycan memarlıq abidələri arasında eyni dövrdə yaranmış nadir kompleks tikililərdən biridir. 1636-cı ildə həmin ərazidə olmuş səyyah Adam Oliari türbələr haqqında heç bir məlumat verməsə də, 18-ci əsrin əvvəlində Şirvana səfər etmiş Cornelius de Bruyn kitabında yerləşdirdiyi rəsmdə artıq 9 türbənin hər birini göstərir. Kələxana türbələr kompleksi ətrafındakı məzarlıqda üzərində kitabələri olan çoxsaylı qəbirlər var. Həmin qəbirüstü sənduqələrdən bir neçəsi ötən əsrin ortalarında Bakıya aparılmış və hazırda Qız Qalası qarşısındakı meydanda nümayiş etdirilməkdədir. Kələxanaya aid sənduqə qəbirlərin bir hissəsi hələ keçən əsrin 50-70-ci illərində qismən araşdırılıb. Lakin türbələr kompleksinin tarixi, onların təyinatı və fəaliyyəti ilə bağlı bir çox suallara elmi cəhətdən aydınlıq gətirilməsinə ehtiyac var. Türbələrin ərazisinə giriş ödənişsizdir. Türbələri ziyarət etdikdən sonra Çuxuryurd gölündə biraz fasilə edirik.
Fasilədən sonra Xalız şəlaləsinə getmək üçün yola düşürük. Xalız şəlaləsi Qala Dərəsi kəndində yerləşir. Biz isə həmin kəndlə qonşu olan Qaleybuğurt kəndində öz avtobusumuzdan enib bizi Qala Dərəsinə aparacaq maşınları gözləyirik. Bu haqda birazdan danışarıq. Hələlik isə yazın gəlişi ilə göz oxşayan gözəlliyə bürünən çiçəkli mənzərənin dadını çıxarırıq. Dağ maşınlarımız gəldikdən sonra keşməkeşli yolumuz başlayır. Qala Dərəsi kəndinə gedən yol çaydan keçdiyinə və dağlı daşlı olduğuna görə xüsusi maşınlardan istifadə etmək məsləhətdir. Qiymət adam başı 5-6 manat təşkil edir. Şəlaləyə gedən yolda ilk dayanacaq yerimiz Yaşıl Göl İstirahət Mərkəzi olacaq. Burada enib şəlaləyə piyada yürüyüş edəcəyik. –20 dəqiqəlik çətin yoldan sonra gəlib Yaşıl Göl İstirahət Mərkəzinə çatırıq. Buradan yolun daha çətin hissəsi başlayır. Xalız şəlaləsi buradan 2 kilometr məsafədə yerləşir. Lakin şəlaləyə gedən yolda bir neçə dəfə çayın içindən, daha sonra meşədən keçməli, sürüşkən qayalıqlarla yuxarı qalxmalı olacağınıza görə əvvəlcədən bunu nəzərə almanız məsləhətdir. Yaxşı olar ki, uyğun bir ayaqqabı və əlavə paltar götürəsiz. Şəlaləyə getmək istəməyənlər göl ətrafında dincələ, katamarana minə bilərlər.
Biz isə şəlaləyə doğru yürüşə başlayırıq. İlk missiyamız bu axar çayı keçməkdir. İşin kimi keçər? Çayı keçdikdən sonra meşənin içi ilə uzun bir yol getməliyik. Necə gedər? Belə. Meşəli yolu bitdikdən sonra çayın yatağına enib üzü yuxarı getməyə başlayırıq. Burada yenidən çayı 2 dəfə keçməli olacağıq.
Çayı keçdikdən sonra yuxarıdan axan suyu görüb çatdığımızı düşünsək də, hələ də çatmamışıq. Yenidən meşə ərazisinə daxil olub yuxarı doğru irəliləyirik. Nəhayət gəlib şəlalənin aşağı hissəsinə çatırıq. Bura yolun ən çətin və təhlükəli hissəsidir. Sürüşkən qayalıqlarla və bəzi hissələrdə suyun içi ilə dırmanaraq yuxarı çıxmaq lazımdır. Çox ehtiyatlı olmaq və islanmağı nəzərə almaq lazımdır. Nəhayət şəlalə görünməyə başlayır. Son hissəni də keçib füsunkar şəlaləyə çatırıq. Göründüyü kimi az bir qism insan şəlaləyə qədər gəlib çata bildi. Lakin hər nə qədər çətin yollardan keçsək də, şəlalənin möhtəşəmliyi, gözəlliyi bütün hər şeyi unutdurur. 30 metr yüksəklikdən axan şəlalənin gördüyünüz ən füsunkar şəlalələrdən biri olacağına əminəm. Geri dönərkən qayalıqlarla aşağı endikdə daha da ehtiyatlı olmağı məsləhət görürəm. Bizimsə qarşımızda eyni yolu geri dönmək durur.
Odur ki, indilik sizinlə sağollaşmalıyam. Yeni səyahətlərdə görüşənədək.